yeməyə də qızlar bu günləri uşaqlar yağsız yemək istədilər. Dedilər bizə yağsız yemək bişir. Biraz ət var idi. Elə ətin özü yağlı idi demək olar ki. Qoydum qaynasın, soyutma kimində. İçərisində də biraz xırda kartoşkalar var idi. Onları da soydum, əlavə etdim. Ət özü yumuşalıbdır, bişibdir. İndi biraz da kartoşkalar bişsin. En sonda da pişenden sonra üzerine soğandan kişniş əlavə edeceğim. Yağlı yemek istemediler nasıl? Dediler soğutun ben de lap yaxşı. Asanca bunu pişirmeye ne var ki? Dedim pişirerim size soğutma bugün. Bakın karım bu işin ne hoşum gelmiş. Niye hoşlanmıyorum karı? Çünkü biz hayat evinde yaşıyoruz diye. Bak evleri temizledim, kurtardım. İndi gəlmişəm ki, bu həyəti təmizləyəm. Ən azından bu evə giriş hissəsini təmizləməliyəm ki, çünki bura donur, buz olur deyə uşaqlar sürüşürlər. İndi gedim qəşəcə qar təmizləyənimi gətirim, gəlim qarı da təmizləyim. Bax qarımıza, hər yer buzdur. Buz. Adam sürüşür. Hər gündəlik qar yağdısa həyəti də təmizləməliyəm. Hər gündəlik. Qar yağında həyət mütləq təmizlənməlidir. Gedim qar təmizləyəni götürüm. Gedim təmizləyim. Biraz təmizlədim, təmizləmək olmur. Buzdu deyə qopartmaq olmadı. Ona görə qalsın ta. Biraz təmizlədim ama. En azından hiç olmazsa burası sürüşkən olmasın da. Maqnitə də gətirib belə kruşkalar falan yığıblar. Gəlmiş maqnitə. Burada da qablar var.
videomu sonlandırıram. Kızlar, bugünlük de bizden bu kadar. Severek, beğenerek izlediğiniz bir video olmuştu inşallah. Kanalımıza destek için kanalımıza abone olup videolarımızı da beğenmeyi de unutmayın. Sağ olun. Allah'a emanet olun. İnşallah gelen videolarda görüşmek ümidiyle. Sağ olun.